Noyabrın 6-sında Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva işğaldan azad edilmiş Füzuli və Cəbrayıl rayonlarında, o cümlədən Füzuli və Cəbrayıl şəhərlərində olublar. Bugün noyabrın 17-si Azərbaycanda Milli Dirçəliş günüdür. Bu bayram 1988-ci il noyabr-dekabr aylarında Bakıda başlayan Milli Azadlıq Hərəkatı ilə bağlıdır. ABŞ və Fransa ATƏT-in Minsk qrupunun həmsədrləri kimi fəaliyyətlərini davam etdirəcək. Bu barədə ABŞ dövlət katibi Mike Pompeo ilə Fransa Xarici İşlər Naziri Jean-Yves Le Drian'ın telefon danışığı zamanı bildirilib. Gecə saatlarından davam edən yağışla əlaqədar Bakının bəzi yollarında nəqliyyat vasitələrinin hərəkətində çətinlik yaranıb. Bu barədə Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mayıs Ağayev məlumat verib. Son 2 il yarım müddətində Ermənistanda vətəndaşlıqdan imtina ilə bağlı 16.894 nəfər müvafiq orqanlara müraciət edib. Bu barədə Ermənistan polisinin rəhbəri Vaqe Kazaryan bildirib. Noyabrın 17-si səhərə dək ölkə ərazisində qeyri-sabit hava şəraiti davam edib. Bakıda və Abşeron yarımadasında leysan, Daşkəsəndə isə qar yağıb.